Gətir açaq. Gətir açaq. Gət bura. Yükümək ilə açaq. Ha. Gəsən də aç da. Ha, buradan açılır. Tut, dart. Tut, dart. Buradan tut, bax. Ha, belə dart. Gətir onu da çək, qoy bura. Kimdir bu? Əfəslan. Onun üçün də başqa heç nə yoxdur axı. Əfəslan, geyin baxaq. Geyin baxaq. Geyin. Geyin.